Bəzi ərazilərdə 2-3 günlük istirahət etmək üçün hətta 1700-2000 manat tələb olunurdu. Bu cür fantastik qiymətlər təbii ki, turistləri otellərdən uzaq və narazı salır. Vergi məcəlləsinə edilən dəyişiklik bu sahədə qiymətlərin tənzimlənməsi ilə bağlı ümidləri artırır. Bölgələrdə fəaliyyət göstərən otel və sanatoriyalara vergi güzəştləri qüvvəyə minib ətraflı sujetdə. Yanvarın birindən bölgələrdə mehmanxana, otel və sanatoriya fəaliyyəti üçün istifadə edilən daşınmaz əmlaka görə vergi 75% azaldılıb. Vergi məcəlləsinə edilən dəyişiklik regional turizmin inkişaf etdirilməsi və sabit vergi xərclərinin azaldılması məqsədi daşıyır. Yeni qaydalardan sonra həmin 100 min manatın 75 min manatını ödəməyəcək, yalnız 25 min manatını büdcəyə ödəyəcək və bu halda sahibkar 75 min manat qənaət etmiş olacaq. Gözlənir ki, bu bölgələrdə turizm xidmətlərinin xərcinin azalmasına gətirib çıxaracaq və nəzərə alsaq ki, turizmdə məhz bu xərclər əsas xərclərdən biri idi. O baxımdan bizim də gözləntilər ondan ibarətdir ki, xərclərdə azalmalar müşahidə olunur. Təbii ki, xərclərdəki azalmalar həm də qiymətin azalmasına gətirib çıxara bilər. Bəs istirahət mərkəzləri bu gözləntini doğrulacaq mı? Hər bir otağın 18% əlavə dəyər vericisi var. Əgər bu qərar bu 18%-lıq vergiyə təsir eləyirsə, bu istər-istəməz otaqların maya dəyərinin aşağı düşməsinə səbəb olur. Otaqların maya dəyəri aşağı düşdüyü zamanda bu regionda olan otellərdə, belə deyim də, rəqabət yaranarsa, qiyməti aşağı salmaq ehtimalı artır. Biz çox sevinirik ki, 75% əlavə dəyər vergisi götürülüb. Bu da əlbəttə ki, bizim işimizə, müştərilərimizin gəlişinə, sahibkarlığın inkişafına, otellərimizin inkişafına böyük təşəm verəcək. Bugünkü gündə turizmə böyük inkişafına böyük ehtiyac var. Bütün bölgələrdə olduğu kimi o cümlədən Tovuz rayonunda da. Hansı ki, böyük Tovuz rayonunda böyük potensial var ki, turizmi inkişaf elətdirəsən. Turizm ekspertləri deyir ki, vergi güzəştləri sahibkarlar üçün öz obyektlərini inkişaf etdirmək baxımından da önəmlidir. Bu güzəşt otellərin inkişafı üçün daha çox səmərəli olacaq. Yəni ki, otellərdə çatışmayan hər hansı bir bölmələrdə, hər hansı bir infrastruktur məsələlərində əldə edilən güzəşt nəticəsində sahibkarlar bu vəsaiti həmən istiqamət üzündə xərc edəcəklər ki, bu da gələn qonaqlara, turistlər üçün yüksək xidmətin göstərilməsinə şərait yaradacaq. Qeyd edək ki, regionda turizm subyektlərinə vergi güzəştləri 3 illik müddətə qüvvədə olacaq. Turanə Tağızadə, Anar Sərvaz, Mədinə Niknəcat, ATV Xəbər.